İyun ayının 19-u və 20-sində Bakıda növbəti kənddən şəhərə yarmarkası təşkil olunacaq. Hazırda bununla bağlı hazırlıq işləri aparılır. Yarmarkalar Bakı və Abşeronda 3 fərqli ünvanda keçiriləcək. Kənddən şəhərə yarmarkaları hal-hazırda Binəqədi rayonu ərazisində Süleyman Sani Axundov 5B, Xırdalan şəhər ərazisində Heydəliyə prospekti 41A və Bakı şəhərində Nərimanov rayonu ərazisində Gənclik metrosunun yaxınlığında təşkil olunur. Yarmarkalar 19-20 iyun tarixlərində keçiriləcək. 2 gün ərzində yarmarkaların iş saatları səhər saat 10-dan axşam saat 7-yə qədər nəzərdə tutulub. Yarmarkanın keçirilməsində əsas məqsəd əhalinin kənd təsərrüfatına olan tələbatlarının yerli məhsullarla ödənməsi və fermerlərin alternativ satış kanalları ilə təmin olunmasıdır. Məhsulların satışı öncədən qeydiyyatdan keçmiş fermerlər tərəfindən həyata keçiriləcək. Yarmarkada satış edəcək fermerlər ödənişsiz satış avadanlıqları ilə təmin olunur. Bu dəfəki yarmarkada ölkəmizin 40-dan artıq regionundan 100-ə yaxın fermer gələcək. Bunlar müxtəlif regionları əhatə edirlər. Şimal, cənub, şərq, qərb, yəni bütün regionlardan bizim fermerlərimiz var və təxminən 70-ə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsulunun satışı həyata keçiriləcək. Satış pandemiya şəraiti qaydalarına uyğun təşkil ediləcək. Vətəndaşların hərarəti ölçüldükdən sonra əraziyə buraxılacaq və sosial məsafənin gözlənilməsinə nəzarət olunacaq. Eyni zamanda ərazi təşkilatçı qurum tərəfindən mütəmadi şəkildə dezinfeksiya olunacaq. Qeyd edək ki, ötən yarmarkadan fərqli olaraq bu dəfəki yarmarkanın təşkili əhalinin rahatlığı üçün şənbə və bazar günləri həyata keçiriləcək.